Bəhruz Kəngərli adına sərgi salonunda baş tutan foto sərginin açılışında Naxçıvanlı sənətsevərlər İran və Türkiyənin müxtar respublikadakı baş konsulları iştirak ediblər. Tanınmış fotoqraf 65 şəklini Naxçıvanlı tamaşaçılara təqdim edib. Bu işlər 7 ilin hasilidir. 7 il 70 min şat, yəni 70 min frame mən Azərbaycan, Şərqi Azərbaycan, Qərbi Azərbaycan, Ərdəbil və Zəncanlının olan yüksəkli insanlar və ziyalı insanların şəklini çəkmişəm. Şəkillərdə sənətkarlar, incəsənət adamları, alimlər, şairlər, həkimlər, dövlət nümayəndələri və qazilər var. Maraqlı burasıdır ki, çəkilən fotolarda bu insanların ömründə mühüm rol oynayan yaxınları, həyat yoldaşları, valideynləri də dolayı yolla öz əksini tapıb. İnsanların sənəti və məsləyi isə şəkillərdə ilk baxışdan hiss olunur. Fotoların hamısı ağ-qaradır. Mövlana deyir ki, o sevgilər ki, rənginə olar, onlar nəngi olarlar. Çox rəng maraq dəyir. Bir də mən rəssam deyirəm ki, şəxsin seçənəm, ağ-qara dialektikdir. Yəni, yaşayış ağdır, qaradır, olumdur, ölümdür, xeyridir, şərdir. Çox mən dialektik düşünürəm həyatı, onun üçün ağqara adılır. Fotosərgi Naxçıvanda iyulun 15-nə qədər davam edəcək. Bundan sonra isə Paşa Hadiyan öz əsərlərini Bakıda foto həvəskarlarına təqdim edəcək. Səməd Canbaxşıyev, Rəşad Əkbərov, Gönçəgül Kamalqızı, İDR TV, Naxçıvan.